Salam hörmətli AX qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunun mərkəzindən təxmini olaraq 10-11 kilometr bir məsafədə yerləşən gözəl bir, belə deyim, bağımızı təqdim edəcək. Bağımız gördüyünüz bu bağdır. Ümumi sahəsi 2 hektardan ibarətdir. Super bir bağdır dostlar. İndi sizlərə ümumi hər bir tərəfin video görüntüsünü təqdim edəcəm. Bəyənərsinizsə ekrandakı nömrələri yığa bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Keçək hər bir tərəfləri ilə sizləri tanış edim. Belə deyim, tam yol kənarında, Balakən rayonunun Şambul kəndində asfalt yolun tam kənarında yerləşir. Buyurun, baxın, gördüyünüz kimi. İki tərəfi də asfalt yoldur. Deməli, həm bağımızın qarşı tərəfi ümumi asfalt yoldur, həm də yan tərəfi asfaltlanmış yoldur, dostlar. Daxilində də 2000 ağac, həm şaftal ağacı vardır, nektarin ağacı vardır, gavalı ağacları vardır. Yəni 2000 ağac 2 ilində bağlıdır dostlar. Yaxşı gəlir. Əldə etmək istəyirsinizsə AX qrup şirkəti ilə əlaqə saxlaya bilərsiniz. Deməli dostlar, yəni 2 il qabağa salınan bir bağdır. Bu ildə müəyyən bar vermişdir. Yəni müəyyən məhsul əldə olunubdur. Bu il birinci il olmağına baxmayaraq, yəni bu ağaclar yaxşı bir ağaclardan hesab olunduğuna görə birinci ilində müəyyən məhsul əldə olunubdur dostlar. Suyu vardır, belə deyim, suvarma sistemi damlama sistemidir. Seçəklər bir tərəfləri ilə tanış edin sizləri, məhsulu sizlərə təqdim edin dostlar. Gördüyünüz kimi bahalı nektarin ağaclarıdır. Gördüyünüz kimi nektarindir, yəni illər, bir il qabağa salınan bağdır. Gördüyünüz kimi bar vermişdi, təxmini olaraq 4-3 kilo qədər müəyyən məhsul əldə olmuşdur. Bu da şaftal ağaclarımızdır. Gördüyünüz kimi daxil yaxınlaşaq. Şaftal ağacları da bar əldə olunmuşdur. Birinci il olmağına baxmayaraq. Suvarma sisteminə baxa bilərsiniz. Suvarma sistemi hər bir ağacın dibində, belə deyim, ağacın dibində suvarma damlama sistemi vardır. Ümumi daxilində artizan qazılmışdır dostlar. Bu da bir üstün bir cəhətidir. Əlavə olaraq, yəni daxilində artizan quyusu qazılmışdır. Yəni bu torpaq sahəsinə, bu bağa məxsus artizan quyusu vardır. Qiyməti sizlərə təqdim edim. Yəni 2 hektar ərazi, daxilində 2000 ağac, nektarin, belə deyim, şaftalı və gavalı ağacları ilə birlikdə cəmi 55.000 manata təklif olunur. Qiymət sondur. Qiymətdə əlavə olaraq heç bir endirim olunmayacaqdır. Həqiqətən də dəyərindən ucuz bir qiymətə təklif olunur bizim bu gözəl bağımız. Keçək digər hissələri ilə də sizləri tanış edim. Yəni, belə deyim dostlar, atalardan bir misal var. Siz də bu bağı alaraq bağa baxarsınızsa, il ərzində həqiqətən də yaxşı gəlir əldə edə bilərsiniz. Uzun, yəni böyük bir bağdır. Hər bir tərəfində qeyd etdiyim kimi 2000 ağac daxilində ağac əkilmişdir. Qiymətdə, sərfəli qiymətə həm yaxın bir məsafədir. Balakən rayonuna cəmi 11 kilometr bir məsafə vardır. Hər bir tərəfi də asfalt yoldur. Yəni Balakənin mərkəzindən bizim bağa gələn hər bir yolu asfaltlanmışdır dostlar. Yəni bağa gələndə heç bir çətinlik sizlər də çəkməyəcəksiniz. Gördüyünüz kimi bir ilin bağı olmağına baxmayaraq hər bir ağaçda təxmini olaraq 3-5 kiloqram meyvə vardır. Baxa bilərsiniz, 3-5 kiloqram həqiqətən də hər bir ağaçda meyvə vardır. Keçək digər hissələri ilə də sizləri tanış edim. Deməli dostlar, digər bir tərəfdən bağımızın görüntüsünü sizlərə təqdim edəcəm. Deməli, artizan quyusunu sizlərə göstərmək istəyirəm. Tam bağımızın daxilində bağa məxsus artizan quyusu qazılmışdır. Yəni bu gördüyünüz artizan quyusu qazılmışdır və ümumi tutumu 250 ton olan, belə deyim, göl qazılmışdır. Göldən də ümumi nasosxana vardır. Nasosxananı sizlərə təqdim edim. Nasosxanadan bütün bağın suvarması damlama vasitəsilə olunur. Gördüyünüz bu yer
nasoshana kimi nəzərdə tutulmuşdur. Bütün aparaturası daxilində vardır. Əlavə olaraq belə deyim, kəndir, yəni dərmanlama sistemi üçün nəzərdə tutulmuş kəndir. Gördüyünüz sisteması hər bir tərəfi, yəni bağımızın suvarma işində heç bir çətinliyiniz olmayacaqdır. Yəni bağı almaq istəsəz və yaxud da bağın baxış həyata keçirmək istəsəz baxa, ekrandakı nömrələri yığa bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq AX qrup şirkəti ilə əlaqə saxlamaq istəsəz, bütün sosial şəbəkələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Sosial şəbəkələrdən YouTube, Facebook, Instagram, TikTok, Twitter və digər sosial şəbəkələr vasitəsilə. Su barədə problem olmayacaqdır. Təhlükəsizliyi dostlar, təhlükəsizlik kameraları yerləşdirilmişdir. Yəni hər birində, hər bir tərəfdə gördüyünüz kimi, yəni təqdim edirəm sizlərə, baxa bilərsiniz. Yəni daxilində təhlükəsizlik kameraları da vardır. Yəni təhlükəsizlik barədə də heç bir çətinliyiniz olmayacaq. Tam yol kənarıdır. Yəni bağımızın həm qarşı tərəfi, həm də yan tərəfi. Ümumi Balakən, belə deyək, Şambul magistral dostlar, yəni asfalt yoludur. Gördüyünüz kimi tam bağımızın yan tərəfidir. Yəni yaxşı gəlir əldə etmək istəyirsinizsə, müəyyən yatırım etmək istəyirsinizsə, bu bağı alaraq il ərzində həqiqətən də yaxşı gəlir əldə edə bilərsiniz. Çünki bildiyiniz kimi nektarin şaftalı bahalı meyvələrdən hesab olunur. Bizim bağımızda da 2000-ə qədər, yəni 2000-dən artıq belə deyək, nektarin şaftalı ağacları var. Yəni cəmi olaraq 2 ilin bağıdır. Yəni 1 il qabağa salmış bir bağdır. Həqiqətən də 3 ildən, 5 ildən yüksək gəlir əldə edəcəksiniz. Yəni bağı aldıqdan sonra 3 il, 5 ildən böyük, yüksək gəlirlər əldə edəcəksiniz. Qeyd etdiyim kimi 55 min manata təklif olunur. Qiymət sondur. Qiymətli olaraq, əlavə olaraq heç bir endirim olmayacaqdır. Yan tərəfləri baxa bilərsiniz, hasarlanmışdır. Qeyd etdiyim kimi təhlükəsizlikdir. 4-6 dənə təhlükəsizlik kameraları vardır. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdaram. Keçək digər hissələri ilə də əlavə olaraq sizləri tanış edim.